Bakı və Houston şəhərləri 1976-cı ildə qardaşlaşıblar. İki şəhərin ortaq cəhətləri az deyil. Hər ikisində demək olar ki, eyni sayda əhali yaşayır. Həm Bakı, həm Houston neft və qaz hasilatının hesabına inkişaf edib. Şəhər meri Sylvester Turner CBC telekanalına müsahibəsində bildirib ki, Houston Bakı ilə əlaqələrin genişləndirilməsinə önəm verir. I would love to go and visit Baku. Bakıya gəlmək və şəhəri görmək istəyərdim. Çünki ticarət sahəsində, xüsusilə energetika və mədəniyyət sahələrində əməkdaşlığı yaxşılaşdırmaq istəyirəm. Diplomatik əlaqələri inkişaf etdirmək də çox vacibdir. Bir sözlə, müxtəlif səbəblərdən Bakını ziyarət etmək niyyətindəyim. Biz bu əlaqələri yüksək qiymətləndiririk. So there are a lot of reasons why personally I would like to go as the mayor of city of Houston, but this is a relationship that we deeply value. Houston şəhər meri Bakıya iyunda səfər etməyi planlaşdırır. O, Bakıda keçiriləcək 25-ci beynəlxalq Xəzər neft-qaz sərgisində iştirak etmək niyyətindədir. Sylvester Turner deyir ki, qardaş şəhərlər energetika və ticarət sahəsində əlaqələri möhkəmləndirməli və inkişaf etdirməlidir. We are a welcoming city. And the best way to demonstrate how Güman edirəm ki, bu səfər bizim dəvətimizi və xoş məramlarımızı çatdırmaq üçün əla fürsətdir. Hesab edirəm ki, Bakıya ziyarət birbaşa əlaqələri yaxşılaşdırmağa imkan verəcək. Biz ünsiyyət qura, onları gözləyən şəhərimizi təqdim edə biləcəyik. Bu qarşılıqlı əlaqələr digərləri üçün nümunə ola bilər. And the relationship with the city of Houston also will go the rest of the world. Bununla yanaşı mer, Azərbaycanın neft-qaz sənayesinin nümayəndələrini 2020-ci ildə Houston'da keçiriləcək Beynəlxalq Neft Kongresinə dəvət etmək istəyir. Bakı və Houston şəhərləri arasında əlaqələr energetika sahəsi ilə məhdudlaşmır. Bir müddət əvvəl qardaş şəhərlər təhsil sahəsində də əməkdaşlıq qurublar. Hazırda Houston Universiteti və Bakı Ali Neft Məktəbi arasında tələbə mübadiləsi proqramı həyata keçirilir. Nailə Həsənova, Xəyalə Məmmədova, Seymur Quliyev, CBC.